Siz də mənim kimi eynək taxmaqdan utanırsınız, amma eynək taxmadan da həyatı aydın görə bilmirsiniz. Dostlarınız sizə dörd göz deyərək sizi kompleksə salır. Əşi, bunlar hamısı boş şeylərdir. İndi mən sizə həyata eynək çərçivələrindən baxan məşhur insanlardan danışacağım və siz özünüzü əsl dahi hiss edəcəksiniz. Beethoven, Goethe, Pavlov, Bill Gates, Steve Jobs. Görmə qabiliyyəti zəif olan bu insanların siyasını davam etmək olar. Onların çoxu etiraf edirlər ki, öz nailiyyətlərini məhz eynəyə borçludurlar. Bugün mən sizə həyata eynəyin çərçivəsindən baxan 10 ən məşhur insanın siyasını təqdim edirəm. Görünür başına gələn bütün bədbəxtliklərdən başqa, Firon Tutanxamonun həm də görmə qabiliyyəti ilə problemləri olub. Buna sübut olaraq, onun sərdabəsində tapılan bir-birinə bürünc məftilə bərkidilən 2 ədəd şüşəni göstərirlər. Çin imperatoru Yonloya 10 ədəd eynə hədiyə gətirilmişdi. Öz hökmdarlarına daha da yaxın olmaq üçün onun sarayındakı bütün işçilər dərhal bu aksesuardan istifadə etməyə başladılar. Uzun-uzadı danışmağa gərək yoxdur. Beethoven Ay Sanatasını eynəsiz yaza bilməzdi. Hötenin uğru isə gənc Werther'in istirablarından irəli gedə bilməzdi. Baxmayaraq ki, Goethe lazım olanda eynəkdən istifadə edirdi. Amma o, bu aksesuarın cəmiyyətdə istifadə edilməsini ətrafdakılara qarşı hörmətsizlik əlaməti sayırdı. Məşhur fizioloq Pavlov bir dəfə etiraf etmişdi ki, eynək olmasaydı, o itlər üzərində təcrübə apara bilməzdi. Çünki eynəksiz o heç itlərin özünü belə görə bilmirdi. Əlbəttə ki, eynəkli məşhurların siyasını Bill Gates və John Lennonsız təsəvvür etmək olmaz. Lennonun eynəyi hələ də dünyanın ən bahalı eynəyi olaraq qalır. Ona 1 milyon dollardan artıq qiymət qoyulur. Kral Henrik 8-cinin daşınan əmlakının siyasında 44 müxtəlif dizaynda eynək var. Hətta Henrikin gözlər üçün xüsusi dəliyə linza taxılan cəngavər dəbilqəsi də var idi. Yaxın görmə problemi olan Puşkinin dostu Delvi təhsil aldığı liseydə bütün qızların gözəl olduğunu fikirləşirdi. Liseyi bitirib eynək taxmağa başlayandan sonra isə o yanıldığını anlayıb. Roma papası 10-cu Lev 10 dioptriyalı eynək taxırdı. Bu o deməkdir ki, o yalnız 10 santimetrli məsafəni aydın görə bilirdi. Uzağı görə bilməyən imperator Nerona həkimlər yaşıl rəngə çox baxmağa məsləhət vermişdilər. Bundan sonra Neron yaşıl rəngli paltarlar geyinir, yataq otağını xrizolitlə bəzəyir, qladiator arenasını malahitlə doldurur, qladiator döyüşlərini isə cilalanmış zümrüd daşından izləməyə başlayır. Bax belə, həyata hansı çərçivədən baxmanızdan asılı olmayaraq, ən vacibi odur ki, gördükləriniz gözəl olsun.